Dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Mehriban qonşular dediyim kompleksdə 85 minlik kupçalı olan evimizin təqdimatına başlayırıq. Gəl qardaşım, geniş bir şəkildə həyət bacası var. Sərbəst şəkildə həyətinə avtomobil daxil etmək mümkündür. 2 mərtəbə, 4 otaq, balkonu da var hətta. Həyətyanı sahə metlaq daşlarla örtülüdür. Qazı suyu işığı çəkilib hazır bir vəziyyətdədir. Son tamamlanma işləri gedir deyə işıqları yandırmadıq və partlayış martlayış olar. Bizlik deyil elə şeylər. Bismillah. Evin içi ilə tanış olaq. İkinci mərtəbəyə qalxan taxta pilləkənlər buralar bağlanacaq. Kladovka üçün yer düzəldiləcək. Hər mərtəbənin ayrı-ayrılıqda sanitar qovşağı var. Qonaq otağı ilə tanış olaq. Gözəl dizayn edilmiş qonaq otağı var. Mərtəbələr arası monolit betondur. Tez-tez çəkiliş eləyək, vaxtımız azdır. Müştəriləri də yormayaq. Mətbəx sahəsi, hamam tualeti, qalxaq ikinci mərtəbəyə, ikinci mərtəbəyə qalxan taxta pilləkənlər, koridor sistemi ekran işləmələrlə işlənilib. Gəl. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Aboy vurulub, vurulub, son tamamlanma işləri gedir. Rozetkaların, işıq, elektrik avadanlıqlarının yerləri quraşdırılıb, tam təhvil veriləcək. İkinci mərtəbənin sanitar qovşağı, video qaranlıq düşə bilər, üzürlü sayın, işıqlar qoşulmayıb. Yataq otaqlarından biri sonra. İkinci yataq otağı evimiz kupçalıdır, qiymət 85 min manat təşkil eləyir və sonuncu, dördüncü yataq otağı. 055 291 35 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Yataq otaqlarından birindən balkona çıxış da var. Evin qiyməti 85 min manat təşkil eləyir, kupçalı olaraq satışa çıxarılıb. Gələn videolarda görüşənədək sağ olun.